Sen başla. Ya Allah. Ya Allah. De şeydi. Yenilmez vətənin qəhrəmanoğlu döyüş meydanında aslana döndü. Yurda azad etdi şəhadətiyle Qarabağ yolunda qəhrəmana döndü. Qəmzəsi gülüşü düşəndə ya da o zaman heç bir şey yetməyə dada. Ürək qubarlanır gəlir bir sada. Necə dözmək olar belə bir zillətə? Qurban olum səndə olan qeyrətə. Özü ölüm məlham oldu millətə. Şəhid canı ilə loğmana döndü. Tanrı xeyməsini dumandan qurub, cənnət qonşusu peyğəmbər olub. Yanında poladla mübariz durub, Rəşad baxaraq hər yana döndü. Vay anam, fəxr etsin sənin adınla. Atam qürurlansın şərəf canla. Körpələr çağırsın Rəşad adıyla. Şöhrət zirvəsinə şəhid qanıyla. Əbədi həç olan igid qardaşım. Yolunda baş koydun bu torpaqların, sesine dönmedin o feryatların, çattın imdadına akan kanların, vətənin yolunda kurban kardeşim. Bir gün yaşıtları göz edəcəksin, səninsə hayatın əbədiyyətdir, vətənə sənin tək oğul dirəkdir, hər iki dünyada qalan kardeşim. Əzim neler gördüm, dert dağım neler gördüm, min şehidin yasında bir dağım, bir halkın neler gördü? Sen, sen. Allah sana sağ ol. Amin. Allah ölenler zirve. Allah rahmet eylesin. Allah sağ ol.